Xəbərə keçməzdən öncə videonu bəyənib kanala abunə olmağı unutmayın ki, ən yeni xəbərləri ilk siz görəsiniz. İrandan gələn yolları bağlı qalan Ermənistan özünü itirib daha da azğınlaşdı. Hədəfdə Azərbaycanın strateji incisi olan bir şəhər var. Yenə də Tovuz atəşə tutulub, Müdafiə Nazirliyi məlumat verir ki, Ermənistan silahlı qüvvələrinin bölmələri avqustun 26-sı saat 22:25 Şəmşəddin rayonunun Çınarlı kəndi ərazisində yerləşən mövqelərindən Tovuz rayonunun Koxanəbi kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqelərini avtomat və pulemyotlardan istifadə etməklə atəşə tutub. Siyasi analitik Turab Rzayev bu məsələ ilə bağlı Azerforum.com-a öz münasibətini bildirib. Bilirsiniz ki, Tovuz Azərbaycanın onlarla strateji xəttinin keçdiyi nəqliyyat dəhlizi bizim qərbə açılan pəncərəmizdir. Ona görə də azğın düşmən hər dəfə dalana dirənəndə məhz Tovuza hücum edir. Keçən il döyüşləri Qarabağ müharibəsi vaxtı Tovuzun vurulması buna sübutdur. İrandan gələn yolu bağlamaqla biz onların nəfəsini, qan damarını kəsmişik. Ona görə qudurub azğınlaşıblar, nə etdiklərini özləri də bilmirlər. Yeni xəbər kanalı olaraq mövzunu diqqətdə saxlayırıq. Ölkə gündəminin anında xəbərdar olmaq üçün kanalımıza abunə olub bildirimləri açmağınız kifayətdir. Bizi həmçinin Telegram, Instagram və Facebookda da izləyə bilərsiniz.